Bir müddət öncə Şəki şəhər sakini Nərgiz Səfərova kanalımıza müraciət edərək maddi durumlarının çox pis olduğunu və müraciətlərinə heç bir qurumun baxmadığını bildirmişdi. Daim xalqın yanında olan kanal 13 olaraq biz də həmin görüntüləri yayımladıq. Dəfələrlə bu pandemiya dövründə icra hakimiyyətinə müraciət etməyə baxmayaraq mənə heç bir ərizələrinə doğru cavab, müsbət cavab verilməyib. Bir müddət öncə isə Nərgiz xanım bizə şad xəbərlə geri dönüş elədi. O bildirir ki, müraciəti Kanal 13-də yayımlandıqdan sonra Şəki Şəhər İcra Nümayəndəliyi şikayətçini qəbul edərək müraciətini dinləyib və probleminə tez bir zamanda baxılacağını deyib. Şikayətçilərdən bu cür şad xəbər eşidəndə bizim sevincimizin həddi-hüdudu olmur. Çünki biz elə bunun üçün çalışırıq. Daha ətraflı Nərgiz xanımın öz dilindən eşidək. Mən Səfərova Nərgiz Məmmədəli qızı, Şəki şəhəri Fətəlixan Xoyski küçəsi döngə bir evonda yaşayıram. Əvvəlcə Kanal 13-ün rəhbərliyinə və əməkdaşlarına öz təşəkkürümü bildirirəm. Belə ki, mən sizə müraciət eləmişdim maddi yardımla əlaqədar. Həm icra hakimiyyət, Şəki icra hakimiyyətindən, həm də Sosial Müdafiə Nazirliyində sosial yardımla əlaqədar. Sizin səyiniz nəticəsində, sizin etdiyiniz yaxşılıq nəticəsində çox sağ olun ki, bu əlaqəni mənim üçün yaratdınız. Şəki şəhər icra nümayəndəliyi mənim qəbul elədi, vəziyyətimlə maraqlandı və mən hələ ki, maddi yardım olacağına söz verildi. Hələ ki, yanvarın 29-unda qəbulunda olmuşam. İcra nümayəndəliyinin. Yəqin ki, yardım əlaqədar verilsələr, yardım verilsə sizə yenə məlumat verəcəm. Amma Sosial Müdafiə Nazirliyinin Şəki şəhər 15 sayılı regional ərazisinin filialının direktoru Tahir Davudov cənablarının da qəbulunda oldum. Mən Sosial Müdafiə Nazirliyinə sosial yardım əlaqədar olduğum verdiyim müraciətə baxıldığı üçün ki, görək səhvlər arasındadır. Niyə imtina cavabı gəldi? İmtina cavabı oğlumun hansı bir dövlət işində işləməməsi ilə o qədər cavab gəldiyini məlumat verdi Tahir müəllim. Amma bunu da deyim ki, mənim oğlum Şəki şəhər 1 nömrəli peşə məktəbində oxuyur. 86-cı təvəllüddür, 34 yaşı var. Hal-hazırda ora tələbə kimi qeydiyyatlar gedir, oxuyur. 50 manat hər ay təqaüd alır. Mən indiki sualım Sosial Müdafiə Nazirliyində cənab Sahil Babayevədir. Hansı ki bu pandemiya dövründə bütün əhaliyə 190 manat veriləndə, mən oğlum da məşğulluğa müraciət edəndə sən tələbəsən 50 manat təqaüd alırsan.